Halihazırda Malakan istiqamətində gedən yerdəyəm. Malakan bağına. Göründüyü kimi. Şəhər bölüb. Hər yer bağlan. Bizi the place is closed. So what do you think? Nothing. No comment. No comment. Good for what? Mağazalar hamısı bağlı. Sakitçilik. Malakan bağını basket Come here. Vapiano. En meşhur her... Aa böyle de vaziyet. Deməli və Targovanın daxili Yes.